Salam aleykum, hardayam? Masazırdayam. Düz yolun qırağında. Bir dənə kupçalı 5 otaqlı marşrut düz qapıdan keçir. Bax, düz qapıdan keçdi ki. Yəni, təsadüf də da bu qədər də yoxdur. 5 otaqlı o düz yolun qırağıdır. Bayaq göstərdiyim yer oraydı, düz yolun qırağı. Marşrut da düz buradan keçir. Əsas yoluna çox yaxındır, üstü paketdir, şəxsi tikildi 5 otaqlı evdir. 5 otaq. Yəni buradan gəldi, bir dənə burada bura nə, mətbəxdir bu. Otaq imiş. Otaqdır, dediçki otaqdır. Otaq o qədər çoxdur ki, heç tutmaq olmur evin. Bura bir dənə böyük yataq otağıdır. Ölçülər çox yaxşıdır, pəncərələr öz həyətini görür hamısı. Burada da bir dənə zaldır. Zalın ölçüsü budur. Çox böyükdür. Yəni ara kəsmələrə qədər qoşa daşdır. Burada bir yataq otağıdır. Burada bir dənə mətbəxdir. Yəni burada hamam sanuzeldir. Yəni çox genişdir, həqiqətən böyükdür. Aboyları da burada bana çıxmaq üçün xodur. Tam təmirli evdir, sənədli, sübutdur. Bir dənə də burada böyük, çox böyük yataq otağıdır. Ölçülər yaxşıdır, pəncərələr öz həyətini görür. Əlaqə saxlayın, yolunu qoyalım. Masazırda kim də evini satırsa əlaqə saxlasın. Qiyməti barədə məlumat verim. Qiyməti 60 min manatadır. Kupçalı 60 min yol qırağı yerinə görə super. Yəni görsə ara kəsmələrə qədər qoşa daşdır. Keyfiyyətli axtaranlar üçün ideal variant. Sağ olun.